İllər sonra bu cəsur ürək dəmir yumruğa çevrildi. Düşmənin xalqının qisasını alaraq vətənini bütövlüyünə qovuşdurdu. Düşmənin mənfur xisləti ilə uşaq yaşlarından tanış idi İlkin Şükürov. Tez-tez düşmənin hədəfinə çevrildi, yaşadığı Qazağın ürkməzli kəndi. Bu isə İlkinin vətənpərvərliyi əzmini daha da artırırdı. Elə buna görə də hərbici olmağı qarşısına məqsəd qoymuşdu. İkinci Qarabağ müharibəsi başlayanda artıq 3 il idi ki, müddətdən artıq hərbi qulluqçu kimi xidmət edirdi. Ən böyük arzusuna isə vətən müharibəsi başlayanda çatdı. İlkin ilk günlərdən döyüşlərə qoşuldu. Həmişə mənə sual verirdi ki, ata, mən hərbiçi olmaq istəyirəm. Mən də deyirdim, bala, oxu, hərbiçi vaxtı gələndə olarsan hərbiçi. Elə də oldu, böyüdü, hərbiyə getdi, gəldi. Sonra bir də dedi ki, ata, mən müddətdən artıq sülist eləmək istəyirəm. Getdi, oxudu. İlkindən böyük arzusu vətənin işğalda olan torpağını azad eləmək. Ona da nail oldu, axırda da öz şahid oldu. Allah bütün şəhidlərə rəhmət eləsin. Vətən sağ olsun. Vətən müharibəsi başlayanda toy gününə bir ay qalmışdı. Lakin o, bəy libası əvəzinə vətən bayrağını seçdi. Vətənə sadiq olduğu qədər dosta da sədaqətli idi İlkin. Ağır yaralanan dostunu döyüş meydanına xilas edərkən düşmənin snayper gülləsinə tuş gəlir. Oktyabrın 14-də Füzulinin azadlığı uğrunda gedən döyüşdə şəhadətə qovuşur. Ötən ilin bu günü, oktyabrın 15-də Ürkməzli kənd qəbristanlığına dəfn edilib. Mən İlkin kimi oğlumla fəxr edirəm. Ona görə fəxr edirəm ki, mənim oğlum qəhrəmandır, igiddir. O igidliyini o yerdə göstərdi ki, gedib yaralı yoldaşını xilas elədi. Ermənin gülləsi yağa-yağa döyüş yoldaşını çıxartdı və şəhid oldu. Mən ona görə İlkinlə fəxr edirəm. Qorxmaz balam İlkin. Göstərdiyi şücayəti ilə daim qəlblərdə yaşayacaq İlkinin adı atasının inşa etdirdiyi bulaqla da əbədləşdirilib. O bulaq ki, suyundan içən hər kəs vətən sevdasının dadını duyur. Qazaqdan çıxıbdır saysız igidlər. Ürkməzli kəndi də belə bir yerdir. Can verib cənnətə köçdü şəhidlər. İlkin də canını yurduna verdi. Gizir İlkin Şükürov dövlət başçısının sərəncamı ilə ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə cəsur döyüşçü medalları ilə təltif edilib. Almamət Nəbiyev, Nuray Mustafa, Xəbərlər.